Can Azerbaycan Hər vaxtınız xeyirli uğurlu olsun əziz dinləyicilər, hər birinizi salamlayırıq. Can Azərbaycan verilişi efirdədir. Sizinləsə mənəm Pərvane Nadirqızı. Bu gün biz ə, Talışlar haqqında danışacağıq. Talış folkloru, ə, Talışların tarixi, ümumiyyətlə bu ə, xalqın adət-ənənəsi haqqında bildiyiniz və bilmədiyiniz bir çox maraqlı məqamlardan söhbət açacağıq. Verilişimizin çox maraqlı bir qonağı var. Qonağımızı böyük məmnuniyyətlə sizə təqdim edirəm. İstirəm əziz dinləyicilər, qonağımız tədqiqatçı, yazar, jurnalist İradə xanım Məlikovadır. İradə xanım xoş gəlmisiniz verilişimizə. Salam, təşəkkür edirəm Pərvane xanım. Xoş gününüz olsun. Təalışlarla bağlı apardığınız bir sıra maraqlı ə, layihələri nəzərdən keçirmişəm. Yəni layihələr deyirəm, əslında bunlar Tədqiqat kitablardır, ə, kitablardır və sizin hətta maraqlı tərcümələriniz var. Özünüz də şeirlər yazırsınız, hətta mahnılar belə bəstələyirsiniz. Ümumiyyətlə şən, pozitiv Bir xanımsınız və mən elə gəlir ki, bütün təlışlar belədir. Əslində ə, İradə xanım, Bəlim. gəlin əvəcə oradan başlayaq ki, təlışların etnogenizi və tarixi ilə bağlı maraqlı tədqiqinlər var. Bu araşdırmalar haqqında nə deyə bilərsiniz bizə? İradə xanım. Hər kəsə bir daha salamlarımı çatdırıram. Kimlər ki bizi dünyanın hər bir hissəsindən ki, dinləyirlər örkəsindən minnətdaram hər kəsə vaxt ayırıb bizi dinləyəcək. Azərbaycan dünyanın ən qədim və zəngin tarixinə malik olan ölkələrdən biridir. Qədim və zəngin tarixə malik olmaqla yanaşı, Azərbaycan eyni zamanda çoxmillətli bir ölkədir, dövlətdir. Yəni burada bir çox millətlər, dini və dili müxtəlifliklər yaşayır. Bu da bir xoş hallardan biridir. Burada ən qədim zamanlardan yaşayan xalqlardan da birin məhsldalışlardır. Mhm. Yani Talışlar e, abragen yani yerli halklardan biridir, köklü haklardan biridir. Bugün Azerbaycan ve İran İslam Respublikalarında yaşayırlar. Azerbaycan'da yaşayan e, Azerbaycan'da canı e, bu şerğinde yaşayır Talışlar. Onlara Azerbaycanlılar İran İslam Respublikası'nda yaşayanlara ise İran, İraniler değiller. Yəni hal-hazırda kompakt yaşadığı şəhərlər Lənkəran, Astara, Masallı, Lerik və digərlərində Cəlləbatda, Belasuvarda, dəyərdim ki, Salyan, Neftçala, Bakı və Bakı ətrafı rayonlarımızda, Salyanda, Gəncədə təlışlar yaşayır. Talışların özləri, dəyərdim ki, Kadusi tayfası adı altında gəlmişlər. Yəni müasir təlışların əcdadlarının tayfası mütəxəssislərin fikrincə Kadusi hesab olunur. Hı -hı. Azərbaycan Cən Respublikası ərazisində dağlar və dəniz arasında Kadusi adlı bir tayfa yaşayıb. Mm Hıhı. -hmm. Yaşamışdır. Alimlərin fikrincə dağ indiki hal-hazırda Talış sıra dağları Dəniz isə Xəzər dənizi, dənizidir. Kadusi də Talış dilində çox maraqlıdır. Hər kəsə Kadusi ev, dustisə dost deməkdir. Yəni ev dostu deməkdir. Talışlar özlərindən Talur, Toluş. Azərbaycan dilimizdə isə dövlət dilimizsə Talışlar deyilir. Mhm. Yəni bu tarixə haqqımızda bunu sizin nəzərinizə çatdırıram. Yəni yazarlarımız çoxdur, tarixçilərimiz çoxdur, çox əsərlər yazılmışdır. Bəli. Laqda. Və ə, Strabonun o, əsərlərindəki ə, qeyd olunmuş məqamları söylədik bizə. Ə, talışların dili ilə bağlı müxtəlif araşdırmalar var. Hı -hı. Ə, bu dilin hətta fars dilindən daha qədim olması, leksik-kromatik baxımdan həmin dildən fərqlənməsi ilə bağlı əsaslı faktlar da var. Bu məsələ ilə əlaqədar əsərlərdir ki, İradəxan Tətkəç arasında hətta mübahisələr var. Sizcə bu mübahisələr nə ilə əlaqədardır? Talış dili Hind-Avropa dil ailəsinin İran dili qrupuna daxildir. Konkret olaraq dünyada hətta belə deyim ki dildən səbəb nə qədər təlaş yaşadığını demək biraz çətinliklər yaradır yaradır. Mən buna da toxunmaq istəyirəm. Buyurun. Bu suala cavab vermək bir qədər çətindi ki nə qədər təlaş yaşayır ki dili də dili ilə bağlı. Çünki Azərbaycanda yaşanan təlaşlar üçün milliyyət, yəni Türklük, Taxtxnalıq, Cəngləzgi hamsı Azərbaycanlı gedir. Hı -hı. Biz Azərbaycan. Biz birlikdə gözəl buket yaradırıq. İranda isə iranilər dili bayaq dediyim kimi, amma bizim dilimizə gəldikdə, yəni Stirlənkəranda, Masallıda, Aslarda, Lirikdə kompakt yaşayırlar və bunların sayıları da rəsmi şəkildə diaqnostikada verilir. Amma bizim dilimizə gəldikdə, Azərbaycan da 1937-ci ildə Talış Epedogoji Texnikumu və teatr fəaliyyət göstərir və o zaman Stalin repressiyasına məruz qalırlar ki, həm də o, həm də qəzetlər də öz fəaliyyətini dayandırır, teatr mənbə ilə bərabər, məktəblərlə bərabər fəaliyyətini dayandırır. O dövrdə bir çox ziyalılarımız və ailələri ilə repressiyaya məruz qalıblar ki, onlardan mən bir ikisinin e, nəzərəçə çatdırmaq istərdim ki, onlara misal olaraq Zülfüqar Əhmədzadəni, Böyükəğa e, Mirsalayevi, Müzaffər Nəsirli və digərlərini gətirə bilərəm ki, onlar ailələri ilə bərabər buna məruz qalmadı ta bunu tarixini bilirəm də ədə biraz tutuldu kövrəldim kövrəldim yəni burada böyük ağa mirsalayev ailəsi ilə bərabər sürgün edirlər və onların axırında bəllidir ki, hamısı öldürülüb. Amma 1989-cu ilə sualınıza gəlirəm Pərvana xanım. 1989-cu ildən etibarən isə 1-ci, 2-ci, 3-cü, 4-cü siniflərə qədər talış dili tədrisi başlayır. Mhm. 2017-ci ildə isə hörmətli prezidentimiz, ali başkomandanımız ə, İlham Əliyev cənabları sərcanc imzalayır. Azərbaycanda yaşayan ə, xalqların ə, dillərində orta məktəb kitabları yenilənilməsi ilə əvəz olundu. Hal-hazırda onlar hazırdır. 2018-ci ildə bizim Talış dilində olan kitablarımız tamamilə hazırdır. 3 müəllifləri var və ə, özüm barədə onu deyə bilərəm. Nədən xəbərim var ki, çünki mən özüm Təhsil Nazirliyinin ekspertiyəm. Yəni çox O sizin sualınıza gəlim ki, orada çox çətinliklərlə üzləşirdi ki, hansı ki bu dil barəsində çalışanlara aid değildi. Talış xalqının yazarları, şairləri, deyərdim ki, bu Pervana Xanın bəlkə 20-dən artıq kitab nəşr ediblər. Talış dilinə çeviriblər. Bəli, bəli. Hətta İradə Xan onların arasında Əli və Nino da var. Mən Ali görmüşəm və, o kitabını. Mən Əli kitabı. və Ninonun kitabı Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin layihəsidir. O kitab tərcümə olunub Kəlelə və Demnətər tərcümə olunub. Əkbər nam, xəbərnamə kitabı tərcümə olunub. Baxmayaraq pandemiyanın bu əzablı keşməkeşli dövrünə adadıq. Ancaq deyir evdə qal, işini gör məsələsi evdə qal çox xeyrimizə yaradı da yaramadı da. Məsələn mən həm müharibə Dövrünü yaşadığımız pandemiyada bəzi kitablarım təxirə salındı. Mənim özümün də bu halda indi bu ayların ərzində nəşri nəşr ediləcək. Amma buna baxmayaraq adını tutmadığım da yazarlarımız, şairlərimiz çoxlu sayda kitablar mənim özümə hədiyyə olunub. Şəxsən bundan xəbərdaram. Çünki mütəmadi olaraq qəzetdə bundan informasiya verilir. Aha. İradə xanım, çox gözəl, maraqlı faktları bizə bildirdiniz. Bəlim. İstərdim ki, bir az da təriflərin adi tənəlləri ilə bağlı danışaq. Ümumiyyətlə tarixən sənətkarlıqla məşğul olublar Talışlar və Lənkəran sarı illə zəngindir də bildiyiniz bəlim, kimi. Bəlim. Ona görə də dulusçuluq burada çox ə, yaxşı inkişaf edib. Dulusçuluq nədir? Bu gün bunu ola bilər ki, bizim bir çox ə, bizi dinləyən dinləyicilərimizin arasında bilməyənlər də olsun. Talışların sənətkarlıqla məşğul olması və ta qədim dövrlərdən ə, tacirlərin diqqətini cəlb edən belə sənətkarlıq nümunələri. Bu barədə danışaq. Gəlin sadə dildə danışaq siz dediyiniz kimi ki, bizi dinləyənlər üçün. Yəni elə olur ki, e, rayonda, kənddə yaşayırsan, bundan xəbərdar olsun, sənə adi gəlir. Amma şəhərlərdə yaşayanlar üçün bu böyük bir e, maraq doğurur. Bəli, bizim torpaqlar e, sarı gildə ə çox səsli sarı gil dən ibarətdir. O yüzdən də duluqçuluq orada daha geniş istifadə edilir. Həm də o vaxt ə, o vaxtın dövrünə əsasən insanlar bundan ev əşyalarında istifadə edirdilər. Yəni bu onlara ə, sarı gil mən özüm Lərikdə görmüşəm. Lərikin Azərbaycan indiki Günəşli kəndində elə biz qapıdan çıxan kimi köçkmətrə sarı gil var idi. Oradan o torpağı götürürdülər. Evdə ev işlərində o zamanlar torpaqlar şirədən idi. Birinci növbədə həmin ə, sarı şirə torpaqla yer şirələnirdi. Yəni ə, əm e, belə deyərdim ki, tövlələrin divarları şirələnirdi. Evlər o zaman Hı -hı. kərpicdən, daşdan, kubikdən değildi, belə deyərdim. Ay, yəni üzr istəyirəm. Şirə deyəndə siz mala, Ma, bir növ nəzərlə qəsd edirsiniz. Mala, mən də ona gətirəm. Həmin şirə sözü nəyə görə üstündən həmin o torsarı e, geli biraz e, buğdanın öz e, ləçəklərini deyərdi qurumuş. Onu qatırdılar və yüngülvari bu bayram qabağı bu şirələnirdi. O zaman evlər ağacdan idi, gildən idi, e, çiy kərpicdən olub. Amma lexizin e, sırf e, duluculluqla bağlı hal-hazırda separatə Şağla, Lənkəranın separatə Şağla küçə Masallı Masallı rayonunun Arçivan e, e, qəsəbəsində bu işlə məşğul olurlar və davam edirlər. Və bundan da e, bu duluculluqda bıraqılmış şeylərdən də geniş istifadə olunur. Yəni burada e, nədən gedir söhbət? Səhənkdən gedir söhbət pul bişirmək üçün qazandan gedir, bardaqdan gedir. Bir də ocaq və təndirdən. Ocaq nədir? Balaca 2 kubik qoyurlar, e, yəni odun qazan, amma ocaq var. A, m, balaca bir, balaca təndir deyərdim, amma ocaqdır qazan qoyursan yemək bişirmək üçün. Təndir hazırlanılır. Məsələn, mənim uşaqlıq xatirələrimdə təndirin hazırlanmasını gözüm ilə görmüşəm. E, e, gedirlərmiş e, belə kisələrlə e, sarı qili yükləyirdilər, eşəyin dalında gətirirdilər evə. Aha. Həmin özü bunu e, Deyirdim hem xanımlar da köməy gedirdilər. Deyim ki, təlış xanımları heç də kişilərdən geri qalmırdılar. Mən Çok o uşaq çox qoçaq və işqizdirdilər. Qo qoçaq. Onlar o gülü gətirirdilər Pərvana xanım. Tökürdülər yerə su və bir də ona keçi tükü qatırdılar. Aha. Sonra dabanları ilə bunu tapdalay. 1 2 3 də nə gəlin, cavan qızlar bu işdə. Belə deyərdim, xarici filmlərdə biz, eee, üzümün çaxır çəkmə prosesində eyni ilə həmin hadisə dabanları ilə. Amma mənim üçün sirridir ki, onlar xəmirin gəlməsi kimi sanki bu gilin gəlməsini gözləyirdilər. Bu mə kiçi dükünlə bu gil sanki elə bir şəkildə qarışmalı idi ya indi anlaya bilmirəm ya görünməmalı idi ya necə isə sonra bunu belə deyərdim ki əllərində çubuq kimi deyərdim, yoğun çubuq kimi, halqa kimi edərdilər. Kətpici hırdığı kimi bunları üst üstə qoyulurdu və əlləri ilə də bunu elə bir malalayan kimi gətirirdilər, təndir halına salırdılar. Sonra da təndir hazır olandan sonra bir müddət sonra deyəsən onu bişirirdilər. Bu Hı -hı. bişirmə sini görməmişəm amma təndir gözümün qabağında qoyulub. Yəni o uşaqlıx xatirələrinizdə bu cür gözəl ə, yaşanmış bir, hadisələr. Bir var. də pərvanaqam uşaqlıq xatirələrimdə çarşamba ilə xır çarşənbəsində bardaqlar. Deyərdim ki, orada hal-hazırda Lənkəran da məsalıda bazarlarında bunlar satılır. Yəni bu bardaqlar səhər tezdən böylər tərəfindən ya da uşaqların özlərin də qaldırırla gedirlər çaydan ya çaydan 7 dəfə o baş bu başa gedib. Ağırlığım, uğurluğum, dərdim sərim, yəni burada keçsin. Həmin sudan götürüb Evdə yaşayanlara səpilirdi ki, sağlamlıq, paqlıq rəmzi idi və mütləq, mütləq. Ə, həmin qab ə, həmin o sarı gildən hazırlanmalı. Bəli, bəli, həmin o sarı gildən hazırlanır. Yəni qazandı. Hal-hazırda deyim ki, dəyərdim ki, buna geniş indi digər başqa bir rayonların da ehtiyacını ödülər. Buna ə, pitilər bişirmək üçün də qablar hazırlanır. Bardaqlar hazırlanır, təndir, ocaqlar. Hı -hı. Yəni ə, çox gözəl İradə xan, bir məqamı da soruşmaq istəyirəm sizdən. Ə, Talışlarda çox maraqlı adət-ənəmlər var. Siz indi ə, məsələn ilahır çarşənbəni dediniz, Bəli. həmin o gil qablardan danışdınız, o dulusçuluq nümunələrindən danışdınız. Beşik bələk. Belə bir şey eşitmişəm. Məsələn, təlışlar bu gündə uşaqlarını beşikdə böyütməyi daha çox arzulayırlar. Hətta onların özlərinin beşik nəğmələri var və o beşiyin üstünə mütləq yazılmalıdır 100 yaşa Bəli. Bizim... Hətta Lənkəran bazarlarında mən görmüşəm ki, bax bu cür beşiklər satılır. Hal-hazırda mənim bizim ailəmdə biz beş uşaq olmuşuq, dörd qız, bir oğlan. Bizim özümüz də beşikdə böyümüşük. Belə bu adəti üzrə böyük qız gedəndə ötrüldü. Hal-hazırda bacım Lirikdə yaşayır. Həmin dediyim kənddə o beşik onların evindədi. Çox gözəl beşik idi. Onun işləmələri, naxışları. Hər birimiz o beşikdə böyümüşük. Amma ə, m, rayon, ə, şəhər ə, tipli evlərdə yaşayanlar fərqli beşikdə saxlayırlar. Amma mən bələk, ə, siz dediniz ki, beşikbələk bu uşaq anadan olandı, o qız evi ona ə, belə deyərdi, hə. məxonçaya gətirirdi, demə? Ana beşi aparırlar. Beşi aparırlar. Talış analarımız o beşik başında hansı nəğmələri oxuyardılar? Gəlin nəğmələrdən, mahnılardan danışaq. Bəli. <laughs> Burada mənm <mi> oxumalıyam. <laughs> Yox. Siz eşitdiklərinizi, dinlədiklərinizi danışın bizə, bildiklərinizi. Yəni, İstəsəniz oxuya da bilərsiniz. Bilirsizmi Pərvana <laughs> xanım, mən özüm Layla ilə böyümüşəm. Və beşik başında anam mənim üçün Layla çalıb, mən də uşaqlarımı bu Laylalarla böyüdüm. Layla ilə böyüyən uşaqlar başqacır olur. Yəni nə deyim? Hı -hı. Yəni bu bizim bəlkə içimizdən gəlir, qanımızdan gəlir. Aha. İndinin özündə də bu davam edir. Bəli. Bəlim. Və nəğmələr Əmirlə təalışlarda folklor onların folkloruna baxanda biz görürük ki, daha çox kollektiv şəkildə oxunan mahnılar çoxdur. Kollektiv rəqsələr çoxdur. Bunun da bir səbəbi var, hə, İradə xanım? Bəli, yəqin ki, bunun da bir səbəbi var. Bəli, kollektiv mahnılar, kollektiv üz-üzə qalırlar 4-4, 5-5. Sizə deyim ki, mən gördüklərimi bildiklərindən danışmağı sevirəm. Lirikdə yaşadığım dövrdə xın ayaq taxşamı Gadanlar 2-2, 3-3 qarşı-qarşıya qalıp dəplə bir-birlərininlə sanki töşürdülər. Hətta Azərbaycanın ayurdu, yurdu, yurdu, görək kim kimi yurdu. Sanki bəhs edilər bir-birlərindən kim qalib gələcək. Eyni də qız ki, axşam ata evindən e, gələcək öz ailə həyatı e, həyatı gördüyü ailəyə köçdüyü zaman orada da həmin o mahnılarda nəğmələrdən danışırlar. Məsələn, çünki mənim yadımda belə deyir, hətta bilirsiniz nəyi vurğulamaq istəyirəm. Deyir, orada qadınlar belə idi. İndi onlar çoxsu rəhmətə gedir. Qara aya qoyunun yağıdi bu gələn. Bu gecənin qonağıdi bu gələn. Belə bu səzləri də Azərbaycan dilində oxumaqlarına baxmayaraq öz dillərini, dillərinin o nə bilməyim, musiqi ilə onu saxlamağı bacarırdılar. bunu diyebilirim sonra onlardan Birdəki qızı ki sataşırdılar ki, yəni ki, qızlar çox utancaq öldür ki, bu gecə bu gecənin qonağı dey bu gəlin, qara qoyunun yağı dey bu gəlin. Sevgilim getmə gecə doğ, sevgilim getmə gecə doğ. Dünən halın yaman idi, bu gün halın necə doğ. Belə elib bir-birlərini dümsükləyib gülürdülər. İstəyinə nəçilər verilişimiz davam edir. Bu gün biz tələşlər haqqında danışırıq. Bir də xatırladım ki, tədqiqatçı İradə Məlik va verilişimizin qonağıdır. Can Azərbaycan. Bəli, İrada xan çox maraqlı məqamlara toxunursunuz və diqqətimi cəlb edən məqamlardan biri də Talış ailələrindəki dəyərlərlə bağlıdır. Bəlim. Bu gün həmin dəyərlər nə dərəcədə qorunur? Dəyərdim ki, ə, bəli, bizdə böyük-kiçik yeri çox əhəmilidir. Hətta qadın-kişi münasibətləri, bir-birinə hörmət Çox dərindir. Rayona ilk dəfə gedəndə biz şəhərdə yaşayırdıq. Bakıda stol arxasında oturursan, bilmirsən. Amma orada biz hamsa yerdə otururduq. Lirikdə de, bir nəfər gəldi, yaşlı adam Yerdə nə qədər adam var, hamısı qaxdı ayağa. Mən soruşanda kədər böyük içəri girəndə hamısı mütləq ayağa qalxmalıdır. Yəni şəhər tipli yerlərdə gəldim vurğulayıram, bu bunu tutmaq çətindir. Hamısı ayaq üstə olur zətdən. Amma rayon yerlərində belə bir şey də var idi ki, müəllim görəndə onlar qaçıb gizlənirdilər. Hıh. -hı. Qaçıb gizlənir. Axı soruşurdum, nə olub da gələn kimdir? Hamınız belə qaçırsınız, gizlənirsiniz. Sonra dedilər, biz müəllimin üzünə çıxa bilmirik. Yəni bu da bir e, böylük, bu da bir hörmət. Ailələrdə isə qadın öz yerini bilməlidir, çox danışmaz, hər şeyə qarışmamalıdır. Burada hər bir qanunu kişilər qəbul edir. Böylər, əgər evdə qaynana-qaynata varsa, ümumiyyətlə onlar evdə böyüyün yanında, ata-ananın yanında illərlə oğul öz uşağını götürmür atanın yanında. <laughs> Qucağına götürmür. Yəni bu adətlərimiz var. Sizin ıı, bir mətbu orqanınız da var? Dodo Mhm, siz həmin qəzetin baş redaktörüsünüz. Ümidlə Dodo nə deməkdir? Aha, Dodo, Dodo sözü xanım xatının ana bacı deməkdir. Yəni bizim dilimizdə bunu izah etmək üçün biraz bir neçə söz deyirsiz. Bizdə ana sözü muada var, inə də var. Bacı sözü hobadır. Amma bu elə bir şirin sözdür ki, hər kəsə deyilməz. Uzunan adamları bilir. Bir çox adamlar analarına, xalalarına, bibilərinə və nəsildə qadın tayfasından çox şirin, sevilən adama deyərlər. Dodo. Bəli. Yaxşı, bir növ bu hörmətli xanım anlamına gəlir. Bəs bəli, bəli. hörmətli bəylərə nə deyirsiniz? <laughs> bu ilə bilə məsələn yaşca balacaya bilər deyirlər amma hörmətli boylu deyirlər boylu idi odu. Yəni yaşlılarına dədə nənə də deyirik bizdə Aha. amma hə, beləcə. Amma sizə bu... bir dənə də vurğulayım ki biz bayəq dillərə də toxunduq. Mən ona toxunmasam olmaz. Bizdə Avesta haqqında da bu dil, dil uyğunluqlarından da gədir çıxır. Birdə ki Avestada hətta zər düşdün anasının adı Dohudur. Yəni bunu da vurğulayım ki, yəni bu qədimdən gələn bir sözdür. Deyərdim ki, Avestia dili də Media bu Medianın şimalı, qərb hissəsinə aiddir. Odur ki, Avestia dili Media dilidir. Buna baxmayaraq Media dilindən ayrılan dillər dillərə də uyğundur. Bura Talışdır, Zazalardır, Kürtlərdir. Bir də Təbəri dilləri də aiddir ki, burada da deyilən sözlər. Demək olar ki, mən deyərdim, əllərlə mən başa düşürəm. Hı -hı. Yəni dil qrupu ona dil media dil qrupu olduğundan bu dillər avestanın qədim dilini başa düşürlər. Aytdan. İradə xanım, bizim dinləyicilərimizin də sualları çoxdur və suallardan biri də məhz Talış mətbəxi ilə bağlıdır. Düzdür, Talış mətbəxindən danışanda nədən-sə birinci ləvəngi yada düşür, amma mənim öz araşdırmalarıma əsasən təkcə düyüdən yüzlərlə növ yemək bişirməyi bacarırsınız. Ə, buyurun, Talış mətbəxi haqqında bizə və dinləyicilərimizə geniş ətraflı məlumat verin və dinləyicilərimiz bilsin ki, təkcə ləvəngi deyil. <laughs> başqa təamlar da var. Yəni bəli bu düzdür, amma onu da deyim ki sizə televizor kanalları vasitəsilə, radiolar vasitəsilə Azərbaycanın çox millətli bir dövlət olduğu üçün hamımız bir-birimizin adət-ənənəsinə baxıb eyniləşmişik. Amma mən bu verilişdə ancaq fərqli cəhətləri vurğulayacağam ki, qısa və konkret olsun. Bizdə məsələn deyim ki, paxlav, lovlər, şübüt, pulov, qara göz lovya pulov, pulov mərcib bunlar qoyduq qırağa. Bizdə fərqli olaraq lärgə pulov Mişirələrlə rəgə pilov ziyad qurbalığı iləndı. E, Kütümdən də olur. Bir də eyni ilə bişirilir. Düyü istadılır və gecədən də lärgə pilov ləpəsi olur onun. Ləpəsi istadlar səhər biraz qaynadıqdan sonra düyünü onun da dökülər, hazırlar, pop duzlu balıqla yeyilir. Buna deyirlər lärgə pilov. Yəni bizim fərqli yeməklərimizdən onu deyə bilərəm, amma mən ləvəngini vurğulamaq istəyirəm. Ləvənginin bir kislirlərini e, çatdırmaq istəyən e, dinləyicilərə ki, ləvənginə hər kəs hazırlıq Amma ləvəngin əsas yolları var ki, əziz izlərim, sevimlilərim, ləvəngi böyük soğan götürülür, qırmızı soğandan. Birinci sirri budur. Talışların etnik folklor qrupları hələ Sovet dövründə bir sıra festivallarda çıxış edirdilər. Benim. Yəni bu gün həmin folklor qruplarının fəaliyyəti davam edir. Mən istərdim ki, İradə xanım həmin qruplar haqqında danışaq. Birilə mən şəxsən özüm rastlaşmışam 2015-ci ildə Epək yolu festivalında. Bakı Beynəlxalq Multikulturalizm məs Mərkəzində məsul idim. Mənə həvalə olunmuşdu ki, yəni Azərbaycanda yaşan xalqların qruplarından yığaq ki, bu festivalda iştirak etsin. Yani çox gözəl festival keçdi. 2 gün Azərbaycanda yaşan xalq, xalqı 11 xalığı bir araya topla bilildi. Açığı dem, çox xalqlar toplamışdıq. Çünki siz bilirsiniz ki, Azərbaycanın özünün köklü xalqlarından başqa digər burda götürsək, əgər Yahudiləri götürsək, ə, Ukrayna, yanlı liberalı çoxdular, çoxuq. Yəni onların da öz qurumları var. Amma 11 xalqı bir araya toplaya bildik. 2 günlük böyük bir konsert ə, orada ə, təşkil olundu. Burada tatlar idi, təlışlar, ləzgələr idi, udilər idi. Ağsqat türkləri idi. Yəni 11 nəfər belə 11 xalq. 11 xalq. Bir də tatarlar var idi orada. Mm -hmm. Ya da gəldiyəcəyəm belə. Məsələn çün bizdən mən Əvasor Rex ansamblını dəvət elədim. Fərbiya xanım onların qrupunun direktoru idi. Onlar gəlmişdilər orda qızları ilə. Orda çox gözəl nişan mərasimləri, toy mərasimləri. Bizdə ol ata bırım deyirlər paltar kəstini də göstərdilər. Çımadan çıxardır, göstərir. Bu qızın üzüyü, bu qızın sorğası, bu qızın şalı. İrada göstəri, xanım, göstəri. yenə də qalıb o adət. Bəli, bəli var. Bu adət necə idirsiz? E, yəni ona səbəb sevir... ki, kimsə indi алып gətirə bilmir. <laughs> Amma nə bilim, indi yox, indi bizim adətlərimizdən biri də odur ki, insan ailə qurduqdan sonra apardığı cehizləri sanki öz balası üçün saxlayır. Biraz ordan toplayır, sonradan da yığımcılısınız. Bəli, adətən nənəyə əsasən, bilirsiniz, hər bir insanın arzusu odur ki, öz gətirdiyi cehizdən birini öz balası üçün saxlasın. Yəni və mm -hmm. dərəcədə. Saxlıyırlar. Yəni üzük olur, qızıl zəniyyət əşyalarından olur, geyimdən olur. Deyərdim ki, bizdə şallar burada böyük rol oynayır. Tirmə şallar var orada. Yəni bunlar böyük rol oynayır. Məsələn, mənim anamdan, anamın anasından gələn bir tirmə yaylı ə, belə bir şal var ki, ipəkdəndir o, saçaqları. Düzdür, biraz köhnəlsə də mən bölgələrə gedəndə onu çəyinə matmağa, başıma matmağa şal kimi çox sevirəm. Həm onun Onlardan irəli gəlir ki, anamdan qalıb məna. Yəni, yəni bu cür dəyərlər, bu cür önəmələr qorunurlar. Folklor qruplarından danışırıq, məsələn, nənələr, Bəlim. halay folklor qrupu. Onları da qeyd etməyinizi istəyirəm. Mənim ümumiyyətlə üzr istəyirəm. Ümumiyyətlə folklor qruplarındakı çıxışlara baxanda biz nəyə görürük? Teatrlaşdırılmış tamaşaları görürük. Bəli. Yəni bu teatrlaşdırılmış tamaşalarda təkcə mahnılar oxunmur, həm də bir səhnəcik göstərilir. Bəlim. Həm onlar geyimlərində adətən anamız göstərilir, həm səhnəciklər, həm də dediklər. Hətta onlar ifa etdiyi zaman onların üç yüziklərini görsüz, orada da bir ə, məna var. Oxuyanlar, müğənnilər çoxdur. 2 dildə oxuyurlar. Bilirsiniz ki, ə, başqa xalqlar kimi Talışlar da iki dildidir. Həm Azərbaycan dövlət dilimizdə, həm də Talış dilində həm yazırlar, həm oxuyurlar. Yaradıcılıqları iki dildə gedir. Aha. Başa dediniz ki, qızlara cehiz verəndə, e, yəni hər ana artıq ilk ailə qurduğu gündən fikirləşir ki, yığsın, saxlasın qızın cehizini hazırlasın. O cehizin içərisində gözəl xalçalar da var. Hı -hı. Bəli, Talışların çox. çox gözəl xalçaçılıq ənənələri var. Bəlim. E, hətta onlarda o, birinci ilmənin vurulmasının adı olmalıdır. Nə deyirlər ona? Dığdığə. Balet dörd dördə deyilir maraqlıdır. Yəni dığ -dığ. adı mənə qəribə gəldi. Orda bir tığdıq kəlməsi var. İradə xanım nə demək idi? Mən araşdırmışam. Düzü mənim üçün də maraqlı gəldi. Gizlətməyəcəm Pervan xanım. Bu araşdırma məni aparacaq deməli lerikin anbu-kəndinə. Yəni Aha. bu Oğda O xanım hələ sağ ikən nə qədər sağdı? Mən bu xanımla müsahibə götürməliyəm ki, bu nə demədir bizim dilimizdə bu tığdıqda. Amma sizə bir maraqlı ə, xatirələrimdən, uşaqlıq xatirələrimdə onu da deyə bilərəm ki, şəxsən mən özüm xalça toxumuşam. Əmimgəldə kəttə yaşadığım dövrdə onlar gətirdilər bu az bir var dəmirdən dəzgəhi taxtadan qurdular. Dəzgəhi taxtadan qurdular. Hər bir evdə xalça toxunur. Bu adət halını almışdı. Yəni biz bir xalça toxuduq. Bu ə, xalçada dəyərdim ki, ə, Bəli əvvəl mənim üçün maraqlı onların sapları əyil. Qoyun yunu qırxılır, yuyulur və bu saplar əyirlirdi. Bu daraqlar ona şonami deyirlər. Hıhı. Daraqdır. Yəni şona daraq demə. Şonamidə daralandıqdan sonra sonra çəhrədə əyilir. Hətta məsbədəndə də bir də düklə deyillər. Balaca çorablar toxunmaq üçün balaca bir karandaşın hesabına başına bir balaca belə deyim də alma taxır. Onu fırrada-fırrada əldə də ə, sap əymək olurdu. Ona düklə deyillər. Yəni özüm hmm. şaxsan görmüşəm, hətta bunu yoxlamışımdım. Alınır ə, bunun özündə bu iplər əyirlər. Sonra deyərdim ki, soğan qabığından, ə, quz qabığından, palıt ağacının qabığlarından da palıt ağacının qabığının rəngini əsəlü deyillər. O da ki, ciyər rəngidir. Bax, maraqlı rənglər ağırlar. Bir bu barədə görürəm ki, yaşıl nəsil ə, artıq dünyasını dəyişir. Bunu tezliklə bu araşdırmalar aparmaq lazımdır. Orda rəzdar ağacı var ki, mən deyərdim, bəlkə də qızıl qırmızı rəng o rəngdən alınır. Bax bunu bunu öyrənə bilməmişəm. Açığı dedim ki, bu mənim üçün də bu araşdırma işlərini bunu davam edək, etmək lazımdır. Bəlkə də bunu Hı -hı. Ə, başqa bir folklor institutları cəlb edilsə daha yaxşı olar ki, bunun bunların... çünki bu bir nəfərin işi deyil. Ümumiyyətlə Milli Elmlər Akademiyasının folklor institutunda bununla bağlı çox maraqlı araşdırmalar aparılıb və kitab halında təqdim olunub. Mən nəyə görə vurğuladım? Hər bir rayonun öz naxışları var, ilmləri var, rəngləri var. Buna görə bəlkə də elə yerlər var ki, biz onlara kömək etməliyik. Mən şəxsən sıx əlaqəliyəm o yzdan ki, onlar məni yönəlddilər mən onları ki, bilmədiklərimizi bir bir məzə aşılamaq üçün. Yəni orada da Nə elə də halçayla bağlı bir onda deyim ki, halça toxunanda maraqlı bir şeydir. Bir ip arxaya olur, bir ip qabağa olur və onu sonra toxu, toxuyandan sonra bir də düz sap gedəndən sonra yuxarıdakı çubuğu aşağıya gətirirlər. Sonra qaldırqandan sonra kərkəzlə döyürlər o. O alətin adı kərkəzdir. Onun döyülür, yadımda belə qalıb. Sonra onu e, düz şəkildə aşağı ilməllərlə bərabər şəkildə ucları kəsilir. Düzlənir. Hə siz toxuduqca. bir məşhur halçaçı olaraq Yəqin ki, bu gün bütün bunlar haqqında danışırsınız. Mən sizə dərin minnətdarlığımı bildirəm Muradəxam. Artıq yekunlaşdırmalıq verlişimizə. Heç bilmədim vaxt necə keçdi. Doğrudan çox xoş oldu sizinlə həm söhbət olmaq və ə, sizin ə, ümumiyyətlə poeziyaya çox böyük marağınız var. Bilirəm ki, təalılışlar həm də hazır cavab olurlar. Onların çox zəngin söz boyçası var Dəlim. və öz ə, fikirlərini poetik şəkildə də gözəl ifadə etməyə bacarırlar lar. Sizin qarşınızda bir vərəq görürəm, orada bir şeir görürəm. Bəli. Nə də o şeir. Belə siz məni bura dəvət edəndə veriləşin adı da mənə çox ləzzət elədi. Can Azərbaycan. Mən ana yurdum Azərbaycanımı çox sevirəm. Vətənimə vurğulayıram, aşiqiyəm. Ona görə bizim Əvvəla bir təşəkkürümü bildirməyim, hər kəsi təbrik etmək istəyirəm müharibə ilə əlaqədər ki, zəfəri qazandıq nihayet ki, çünki mən özüm də müharibə veteranı ailəsiyəm. Bu keçmə-keçdə özüm də ə, olmuşam, yəni bu acını özüm ailəmlə bərabər yaşamışam. O izdən sizin üçün bu gün bir şeir oxumaq istəyirəm. İstəyirəm bunu hər kəs dinləsin. Burda Azərbaycan da xarı bülbül Respublika onlayn məndə və şeir müsabiqəsində yer almışdı 2-ci yerin qalibi də bu şeir. Ona görə də bir xırdaca Azərbaycanımız ay خانlar خانlar həm dramaturq, yazıçılar ittifaqının üzvlərikin çağırtdı kəndəndəndə. Yəni Hı -hı. bu bu şeirin bir başqa məqamında da istəyirəm ki, bunu bəstələmişəm. Bu yaxınlarda aranjman olunacaq. Yəni YouTube səhifəmdən izləyə bilərlər. Qanadlamam xəyalımsan, ana yurdum Azərbaycan. Tükenən cəlalımsan, ana yurdum Azərbaycan. Varlığımsan, həyatımsan, qəlbim ruhum sənə bağlı. Değişmeyen amalımsan ana yurdum Azerbaycan. Benim könül sarayımın hükümdarı hakimi sen. Mügeddeslik timsalımsan ana yurdum Azerbaycan. Üfüklerden üfüklere kanadını geniş açmış. Ölməz məğrur qartalımsan ana yurdum Azərbaycan. Babəkmin haqq səsisən, Xətayinin nəğməsisən, bəs əlincək qalalımsan ana yurdum Azərbaycan. Hicranına dözmək çətin ay başımın tacı vətən. Eşkim sevdam, visalımsan ana yurdum Azərbaycan. Çox sağ olun. Əslində bu uzun şeirdir, amma siz ondan bir neçə bənd ə, səsləndirdiniz. Mənə e, elə gəlir ki, Bəsedə bəs və ə, müəllifə də Xanlar Həmidə də, də dərin təşəkkürümüzü bildiririk. Ə, i̇radə xanım, verilişimizi yekunlaşdırırıq. Və sonda arzularınızı, istəklərinizi mümkünsə qısaca olaraq Talış dilində bildirin. Qıma xosa xalqçımı əzizə. Haqq baş məhəmmə kəsə minnətdarım. Azanbəddə sporta begin ki, əsəxalqı adətənəmin folklorun ki, bəhə məkəsi borusnum, ictimai radio vasitə və sərbənan ki, bu məni vaxtınca qardı. Əziz xalqım, sizlərin hər birinizə minnətdaram ki, Mən də bacardığımı bizim dilimiz, folklorumuz barəsində çalışdığımı hamıya çatdırmaq üçün çalışdım və buna görə də minnətdaram. Bunu bildirdim. İndi Allah sizə ən açıqlığı versin. Yaradıcılıqınızın vəfayətlər arzulayıram. Çox sağ olun İradə xanım. Mən də sizə ə, qarşılıqlı olaraq yeni-yeni yaradıcılıq uğurları arzu edirəm və ə, yeni araşdırmalarınızı, kitablarınızı, mahnılarınızı, şeirlərinizi gözləyirəm. Çox sağ olun ki, gəldiniz. Əziz dinləyicilər, bu gün biz talışlar haqqında danışdıq. Talışların tarixi, folkloru, adət-ənənəsi, bütün bunlar haqqında həmsöhbətimiz yazar jurnalist İradə Məlikov ilə söhbətləşdik və verilişimizi artıq yekunlaşdırırıq. Sizinlə mən idim Pərvane Nadirqızı. İnşallah növbəti verilişlərdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.